Ölkələr tütün savaşında qalib gəlir. Siqaret çəkənlərin sayı 300 milyon azalıb. Dünyanın 151 ölkəsində tətbiq edilən siqaret qadağaları bəhrəsini verməyə başlayıb. Siqaretlə əlaqəli infarkt, insult, bronxit və asma kimi xəstəliklər azalıb. Ölkələrin 40%-dən çoxunda qapalı məkanlarda siqaret çəkmək qadağandır. Mövzu ilə bağlı araşdırmalar göstərir ki, bu qadağalar dünyada təxminən hər 10 nəfərdən 7-sini, yəni 5,6 milyard insanı tüstüdən qoruyub. Ümumdünya Səhiyyə Təşkilatının hesablamalarına görə son 15 ildə dünyada siqaret çəkmə qanunları sayəsində dünya əhalisi arasında siqaret çəkənlərin sayı 300 milyon azalıb. Üstün hazırladığı Ümumdünya Siqaret Epidemiya hesabatına görə Türkiyə, Braziliya və Hollandiya siqaretlə mübarizədə ən uğurlu ölkələr sırasındadır. İngiltərə 2009-cu ildən sonra doğulanların ömürlük siqaret almasına qadağan edən qanun layihəsini parlamentdə təsdiqlənib. Mövcud Britaniya qanunlarına görə tütün məlumatları 18 yaşdan yuxarı insanlara satıla bilən, lakin keçən həftə təsdiqlənən tütün və elektron siqaret aktı ilə bu il 15 yaşı tamam olan uşaqlar ömürlərinin sonuna qədər siqaret ala bilməyəcək. Yeni qanun bu limiti hər il bir il artıracaq. Yəni gün gələcək ki, İngiltərədə heç kim tütün məmulatı ala bilməyəcək.